Naim müəllim, burada qeydiyyatda olmayanları əlavə siyahı deyilən bir siyahı yazırsınız. O nə olan şeydir? O anlayış, izah eləyir. Əlavə siyahı, burada yaşayırsa, tanıyıramsa, belədiyə seçməyə onun ixtiyarı var. Quranın adamıdır. Amma qeydiyyatda deyil də. Qeydiyyatda deyil. Bilə ki, yer evi tikdirib, burada yaşayır. Şəxsən mənim də qeydiyyatın yeməkləsindədir, övqədədir. Üzüm yer evində yuxarıda, yuxarıda yaşayanların yer evi tikib yaşayan. Heç birinin oraya qeydiyyatı yer evlər ki, hamısı qalır. Onu da tanıyıram ki, bunlar buradadır. Qəsəbənin adamı. Tanışlıqla səs verirlər. Tanışlıqla səs vermirlər. Qəsəbənin adamıdır. Amma qeydiyyatda deyirlər. Qeydiyyatda deyirlər. Qəsəbənin adamlarıdır. Təzə bina tikiblər, orada yaşayırlar. Biz də tanıyırıq. Ona görə bu bələdiyyəni seçməyə ixtiyarı var. Yuxarıda qonşuluqda olan insanlar. Prezident seçkisi deyil, parlament seçkisi deyil. Bələdiyyə amma seçkidir də bu. Azərbaycan qanunvericiliyə uyğun keçirilir. Yerli bələdiyyəsini seçə bilər. Ölkədə orada nizamnamədə zaten düzəliş mənə elədir. Seçsək yaxşıdır.